Salam olsun izləyən hər kəsə. Gəlin növbəti məsələmizə nəzər salaq. Bu məsələdə iki qat mötərizə var. Məhsulumuz x idi. Mən vurma ilə dəyişik düşməsin deyə onu a ilə işarə etdim. Mötərizənin içərisində 92/2 ədədi ifadə var. Bunu hesablaya bilərik. Mötərizənin sağ tərəfində də 207/5/10 ədədi ifadəsi var. Bunu da sadələşdirə bilərik. Deməli, 67 + 3a vur 8 çıx 92-ni 2-yə bölüb sadələşdiririk. 46/2 bərabərdir. Sağ tərəfi sadələşdiririk. 257. Gördüyünüz kimi bir mötərizə var. Bir də bölünən, deməli mötərizənin içi bölünən, bölən, qismət. Mötərizənin içini tapsaq, bölünəni tapmaq üçün qisməti bölünə vurmalıyıq. Bu zaman biz bir mötərizədən xilas olacaq. Onda bir mötərizə buradan düşəcək, mötərizəmiz bir dənə qalacaq. 67 + 3a vur 8 çıx 46 bərabərdir. 257-ni 2-yə vuracağıq. Gəlin birbaşa vuraq. 7 dəfə 2-nin 14 bir yadda. 5 dəfə 2-nin 11 də yadda. 1 bir yadda. 5. 514. İndi məhsulumuz yenə mötərizədədir. Yanında vurma var. Ona görə birbaşa mötərizəni yaza bilmirik. Bunu olduğu kimi yazırıq. 67 + 3a. Vur 8 ilə bir yerdə yazırıq. Bərabərdir. Buna bir azalan kimi baxırıq. Çıxılan, bu da fərq. 514 ilə 46-nı toplayacaq. İndi bunun cavabını birbaşa yazmadım. Yazıq 67 + 3a vur 8 bərabərdir. Toplasaq 560 alınır. Artıq məsələmiz, tənliyimiz xeyli sadələşdi. 67 + 3a bərabərdir. 560/8. 560/8. 67 + 3a bərabərdir. 70. Deməli, məhsulumuz gəldi, toplananın yerinə düşdü. 3A bərabərdir, 70 çıxılsın, 67. Deməli, 3A bərabərdir 3-ə, A bərabərdir 3/3, A bərabərdir 1-ə. Deməli, bizim tənliyimizin kökü 1-ə bərabərdir. Amma bizə deyir ki, kökü 3 dəfə artırın. Deməli, tapdığımız ədədi, yəni 1-i 3-ə vurarıq, olar 3. Deməli, cavabımız 3-dür. Amma tənliyimizin kökü 1-dir. Tapdığımız kökü yerinə qoymaqla tənliyi düzgün elib, yerinə yetirib-yetirmədiyimizi hesablaya bilərik.